Milli Məclisdə uşaq pulunun bərpası yenidən gündəmə gətirilib. Milli Məclisin bugün keçirilən iclasında parlamentin iqtisadi siyasət, sənaye və səhvkarlıq komitəsinin sədr muavini Əli Məsimli çıxışında deyib ki, uşaq pulu bərpa edilsin. Əgər biz uşaq pulunu bərpa edə bilsək, yardıma ehtiyacı olan insanların çoxunun problemini həll etmiş olarıq deyə əlavə edib. Əli Məsimli həmçinin adına kiçik torpaq sahəsi olan şəxslərə 190 manat bir dəfəlik verilməsini də istəyib. Deputat bundan əlavə, Azərbaycanda əlillərə verilən müavinətlərin artırılmasını vacib sayıb.